Bakıxanovda mərkəzi ərazidə, bax görürsünüz. 4 sotun üstündə torpağın qiymətinə 2 mərtəbə 8 otaqlı ev. 4 sot torpağı da. Bax qabağı da göstərəcəm. Darvazasıdır. Yekə evdir, 8 otaq. Aşağı mərtəbə düzdür şeydir, padmayaqdır da, yəni təmirli deyil. Yuxarı mərtəbə 4 otaq, 4 otaq, sanuzel, kuxna, səliqəlidir belə. Orta təmir evdir. İndi çalışacağam müştəri ilə. Göstərə bildiyim qədər göstərdim, bax. Maraqlı variantdır. Burada sanuzeldir. Belə. Keçək aşağı. Aşağı mərtəbədə bax belədir görürsünüz. Təmirsizdir aşağı mərtəbə. Bir otaq belədir. Ağ dağla vurulub da, yəni təmirsiz. Bir otaq buradadır. Bu zalın alt hissəsidir, koridordur. Burada sanuzel var. Burada da bir dənə otaq var, bağlıdır prosto. Bu da sanuzelin altıdır. Torpağın qiymətini bu 4 sot qaz dairəsinin yanında. Badikübüyə yaxın qaz dairəsinin yanında. 4 sot torpağın yəni sotu 60 mindəndir. Bu da 240 min. Bu da elə ondan da aşağı qiyməti 228 minə deyir, aşağıda verəcək. İkinci mərtəbəyə çıxacağam. Buradan qapının yeri yəni qoyulub, sadəcə şey eləmək lazımdır. Yaşayış o tərəfdə şey olmur deyə, təmirsiz deyə. Sadəcə buradan qapını kəsirsən. Sonra ikinci mərtəbəyə, birinci mərtəbədən ikinci mərtəbəyə çıxış olur. Qalxanda belə bir hol hissəsidir. Burada belə bir kuxnası var. Burada sanuzeldir. Bu da balkona çıxır, bağlıdır. Gələndə zaldır. Görürsünüz, böyük zalı var. 3 dənə də yataq otağı var, göstərəcəm indi. Bir yataq otağı buradadır, biri oradadır, bir də ondan iç-içədir. Bax. Polu zadı qaydasındadır, təmir səliqəli gir yaşayır. Bax, gələndə biri solda, biri sağda. Orada bağlıda adamlar göstərə bilməyəcəm. Qiymət 228 min əlaqə saxla.